Baş Dövlət Yol Polisi İdarəsi yeni tədris ilinin başlanması ilə əlaqədar yol hərəkəti iştirakçılara müraciət edib. Müraciətdə yarana biləcək sıxlığın qarşısının alınması məqsədi ilə ictimai nəqliyyatdan istifadə etmək, yaxın məsafələri piyada qət etməyə üstünlük vermək tövsiyə olunur. Tədris ocaqlarının qarşısında dayanma durma qaydalarını pozan sürücülər barəsində qanuna müvafiq olaraq tədbirlər görəcək. Təhsil müəssisələrinin yerləşdiyi küçə və prospektlərdə sıxlığın, tıxacların yaranması məhz həmin təhsil ocaqlarına fərdi avtomobillə gələn şəxslərin dayanma durma və parklama qaydalarını kobud şəkildə pozmasından qaynaqlanır. Saxlamaq olmaz da, qarşıda geçsin, saxlasın, əlindən tutsun, gətsin uşağın məktəbə təhvil verirsin. Birin mən saxlayanda, birin o saxlayanda, birin o saxlayanda əlbəttə ki, sıxlıq yaranmalıdır. Avtobusdan gətirib aparsalar valideynlərinə övladlarını ya da avtobusdan yola salsalar, daha yaxşı olar ki, həm sıxlıq yaranmaz, həm o boya qədər tıxacda qalmarıq. Baş Dövlət Yol Polisi İdarəsinin inspektoru Elvin Hacıyev həmçinin bildirdi ki, yollarda sıxlığın azaldılmasına xidmət edən qabaqlayıcı tədbirlər yalnız hərəkət iştirakçılarının məsələyə adekvat yanaşması ilə effektiv nəticə verə bilər. Təhsil müəssisələrinə şəxsi nəqliyyat vasitələrində gələn sürücülərə, ələxüsus övladlarını məktəbə fərdi minik avtomobilində aparıb gətirən valideynlərə müraciət edərək, onlardan digər hərəkət iştirakçılarına süni maneələr yaratmamağı, xüsusilə paytaxtda nəqliyyat sıxlığını nəzərə alaraq mümkün qədər ictimai nəqliyyatdan istifadə etməyi, yaxın məsafələri piyada qət etməyə üstünlük verməyi xahiş edirik. Qeyd edək ki, qaydalara əməl etməyən sürücülər həm yol polis əməkdaşları tərəfindən, həm də xüsusi texniki vasitənin köməkliyi ilə qanuna müvafiq olaraq cərimə olunacaq. Elşad Bayramoğlu, Sənan Kərimli, Sərdar Əliskəndərli, ATV Xəbər.